Hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli, bol vitaminli salat resepti paylaşıram. Bunun üçün 1 kilo təzə kələmi 2 yerə kəsirəm. Daha sonra kələmin bərk yerini çıxardıram. Kələmin bərk hissələrini təmizlədikdən sonra nazik-nazik doğrayıram. Doğradıqdan sonra böyük bir qaba əlavə edirəm. Bir ədəd orta boy yer kökünü də rəndədən keçirdirəm. Yer kökünü də kələmin üzərinə əlavə edirəm. Bir çay qaşığı duzu əlimlə üzərinə hər tərəfinə səpirəm. Daha sonra bunları yaxşıca qarışdırıram. Tam qarışdırdıqdan sonra 1 saat bu şəkildə gözlədirəm ki, kələmlə yer kökü həm yumşalsın, həm də acı suyu çıxsın. Sonra servis edirəm. Çox möhtəşəm bir salat alındı. Bol vitaminlidir. İnanılmaz dərəcədə dadlıdır. Siz də hazırlayın. Çox bəyənəcəksiniz. Hər cür yeməyin yanında servis edə bilərsiniz bu salatı. Videonu bəyənib kanala dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.